Dəyərli hədəf ailəsi, bu gün sizə Microsoft Teams proqramı haqqında məlumat verəcəm. Microsoft Teams proqramında nələr eləmək olur, görüntülü danışıqlar, sonra tapşırıqlar falan. Bu dərs planı üzrə işimizi videoda izah edəcəm. Microsoft Teams proqramı Skype üzərində qurulmuş bir proqramdır. Skype-ı ləğv edib, Microsoft Teams-dən istifadə edib, Teams-ə keçib, Teams-i yaradıb. Teams həm bu biz məsələn hədəf listəyə olaraq bundan sonra Microsoft Teams proqramı istifadə edəcəyik. Google Classroom falan istifadə edirdi, amma Teams hamısının Google Classroom və yaxud da digər meeting proqramlarının toplu şəkildə yığcam bir mobil versiyasıdır. Burada həm qruplar yaradıb, həm dərsimizdə izah edəcəm, həm video meetinglər edə bilirik, həm tapşırıqlar, həm digər şeylər verə bilirik. İzah edəcəm bunları. Microsoft Teams proqramına Android və iOS-un applicationları var. Telefonlarınızda yüklə bilərsiniz. Apple Store və Play Store-dan yüklə bilərsiniz bunları. Computer versiyası isə 200 lira versiyası var. Həm web versiyası, həm də application da var, yəni proqram da var. Mən bura yükləmişəm. Sizə yükləməyi və qoşulmağı da göstərəcəm. Daxil oluruq teams.microsoft.com-a, açılmanı gözləyirik və bizim şirkət mailləri var. Sinif rəhbərlərinə hal-hazırda hazırdır, mən açmışam, bilmirəm kimlərəsə verilməyibsə veriləcək. Ümumiyyətlə müəllimlərin hər kəsə yetəri qədər şirkətdə çox adam verilib, indi qalanlarına da veriləcək bayram ərzində. Hər kəsin şirkət hesabı olacaq. Mənim şirkət hesabım i.gasimzade@hedefliseyi.edu.az, bununla daxil oluram. Əslində daxil olarkən Gmail və yaxud da digər Outlook, Gmail, Hotmail bu kimi şeylərdən də istifadə edə bilirik. Amma biz şirkət olduğumuz üçün bunlardan istifadə eləməyimiz daha doğrudur. Yəni bir şirkət korporativ olaraq istifadə edilmək. Bu deyir ki, əgər açıq qalsın istəyirsə, mən evet deyirəm, bir fərq yoxdur. Açılmasını gözləyirik. Açıldı. Burada Teams-i uyğunlamanı indirin deyir, yəni indirin. Belə yükləyə bilərik və yaxud da buradan bunun yerinə web uyğunlamanı kullanın deyir. Microsoft Teams-in məndə açmışdım. Microsoft Teams-in buradan icazə verir ki, səs bildirişləri bizə xəbər eləsin. Bundan əlavə bizim portal.office.com daxil olaraq yəni və yaxud office.com daxil olaraq bizim istifadə edə biləcəyimiz tətbiqləri hamısını görə bilərik. Microsoft tərəfindən bizim şirkətə verilmiş pulsuz şəkildə istifadə edə biləcəyimiz proqramlar var burada. Bu arada onu deyim ki, hər bir maildə 1 TB OneDrive cloud hesabı var. Kim sizə ondan istifadə edə bilər. Və onlayn şəkildə Excel, Word, bu kimi burada olan bütün tətbiqlərdən pulsuz şəkildə istifadə edə bilər. Qayda Teams-ə. Teams-də ən üstdən başlayıram. Etkinlik var. Etkinlik odur ki, məsələn, mən bir Instagramda, Facebookdakı kimi yəni bildirişləri düşünün. O, bu da demək olar, onun kimi bir şeydir. Bir otaq yaradanda və yaxud nəsə bir dəyişiklik və nəsə olanda sizə xəbər olunur. Məsələn, bir tapışıq veriləndə, şakirdə orada görsənir. Söhbət hissəsi isə kimlənsə danışmaq üçün nəzərdə tutulub, yəni şəxsi söhbətlər. Buradan yuxarıda yeni söhbət var, yəni bu işarə var. Onu tıkladıqda danışmaq istədiyimizin şirkət daxili həm adamın adını yazsaz yetərlidir. Məsələn, mən Hafiz yazıram, Hafiz sənədir. Tıklayıram. Və yaxud salam yazmışam, bir də yazıram ona, qoşa bilirik. Və yaxud da bir 200 nəfər qoşmaq istəyiriksə, Hafiz və
etməkdir. Beləsi bir qrup əlavə edə bilərik. Qrup şəkildə söhbət edə bilərik. Hal-hazırda bu mənə lazım deyil. Sadəcə göstərəm ki, belə bir şeylər də olur. Bunlar şəxsi söhbətlər üçündür. Bizə ən önəmli lazım olan ekipləri ən axıra saxlayıram. Digərlərini izah edeyim sonra. Ödəvlər də ekiplərinə bir yerdə etmək olar. Təqvim. Burada dosyalar var. Dosyaların içerisinde biz OneDrive veya Google Drive hesaplarımızı buraya koşup buradan rahat şekilde bütün dosyalarımızı aktive edebiliriz, bakabiliriz. Kaydalı ise ekiplere. Bu biz burada mesela yeni bir sinif yaradırıq. Mən hal-hazırda görürsünüz bir neçə sinif yaratmışam. Hətta qrupumuz falan da var. Yeni bir sinif yaradıram. Məsələn, yeni sinif yaratmaq üçün burada sağ tərəfdə yuxarıda ekip oluşdur və bir ekipə qatıl var. Düzdür, bunlar sizə lazım olmayacaq. Çünki mən bütün sinifləri bir-bir yaradıb müəllimləri, şagirdləri oraya alıb eləyəcəm. Ama yani size yine de göstereyim. Belki evet, mesela size de lazım olabilir. Ekip oluşturur edirik. Veya da bizim hal-hazırda yani kimse hal-hazırda bir grup varsa, bir ekip varsa hemen oraya kodu gir edirik. Yani hemen grupun kodu olur. Hemen o kodu buraya yazıp daxil olabilir yani. Ekip oluşturur edirik. Burada sinif var. Bildiğimiz yani mesela biz bunun üzerinden koşulur. Uşaklarla bu siniflerden istifade edeceğiz. Bir profesyonel öğrenim topluluğu var. Bunlardan istifade edilir. Bir personallar için yani şirketin işçiləri üçün və digərləri var. Qruplar, çalışma qrupları və digərləri. Biz istifadə edəcəyik sınıftan. Sınıfda məsələn 2A sınıfını istifadə edək. A sınıfı yazdı və açıqlamasında yaza bilərsiniz. Mən aslında bir diğer gruplarda yazmıştım ki yani burada bir tərəfindən yaratılmış bir resmi sinifdir. Yani bunları sizin sinifde yazdım. İndi sadece ihtiyacı yok diye idare edirəm. Yani sadece izah edirəm ve vaxtınız da çok gelmez. Buradan öğrenciler yani şagirdler əlavə edirik. Mən mesela test için özümə bir şagird hesabı yaratmışam. Ondan sonra onu əlavə edirəm. Öğretmenler olarak Aytan mesela əlavə edirəm. Sonra 2A sınıfının sınıf rəhbəri Ali Məlimədir. Ali Məlimədir. Ali Məhmudov var. Onu əlavə edirəm. Zahar Məlim məsələn əlavə edirəm. Və bu kimi kimləri istəsə, yəni həmin fənləri, dərslər keçənləri əlavə edəcəm. Burada ekle var, ekləni basırıq. Və kapat gəldiyində evcə hazır deməkdir və sinifimiz yarandı. Sinifimiz yarandı. Burada sınıf malzemelerini karşıya yükle var. Bunu basıp sınıfta istifade edemediğimiz kitaplar falan bu kimi şeylerin hamısını buraya yükleyelim. Bu açıldı yani burada yenisini Word, Excel, PowerPoint bu kimi şeyler burada asıl istifade yenisini yaradabiliriz online. Veyahut da kompüterimizdekini yükleyebiliriz oraya. Veyahut da dediğim gibi OneDrive'dan, Google Drive'dan, Dropbox'dan bu kimi şeylerden istifade edebiliriz. Gəlin qrup haqqında bir məlumat verim, sonra digərlərinə keçəcəm. Buradan ekibi yönet elədikdə, kimlərsə burada varsa, bizim qrupda onları baxırıq. Məsələn, mən Zar müəllimi sahib, yox, sahibliyini adminlikdən çıxardıram, sadəcə böyük eləyirəm, amma yenə də müəllim kimi qalır. Ama deyəsən biz şagirde əlavə edən bir şey. Eləmədik. Hər dəfə onu unuduram. Şagird de bura düşdü. Bu da şagird kimi buradadır. Sonra kanallar var. Kanallar o deməkdir ki, biz burada hər sinifin içində iki sinifin içində iki sinifin keçdiyi dərsləri əlavə edəcəyik. Məsələn, yaradıram. Azərbaycan dili. Bunu edirəm, hər kəs görə bilsin.
Burada kanalları kimler, məsələn, mən elə bir qoyacağım ki, riyaziyyat müəllimi Azərbaycan dərsini görməyəcək, Azərbaycan müəllimi riyaziyyat dərsini görməyəcək. Bu ancaq onlayn mitinglərdir. İndi biraz detallı bir şey. Sonra yeni bir kanal burada mı yarada bilirik? Riyaziyyat fəndi bir şey yaradıram, yani hamıya kuş koyarım ki haberlesin. Burada açıklama falan yazabilirim ama bence alttan yeterlidir. Standart şekilde bu sağlayıram. Herkes tarafından erişebilen olsun. Hadi diye. Sonradan belki bağladım. Riyaziyyat fəni de düştü bura. Biz kaydıq genelde. Mesela 2000'den danışdıq. Ayarlarda ekip teması var, temanı dəyişə bilərsiniz və yaxud da şəklini dəyişə bilərsiniz qrupun. Onu sizə sinif rəhbərləri eləyəcək, eləməlidir, zəhmət olmasa onları sinif rəhbəri eləsin. Burada digər şeylər də var, bunlar da yəni sinif rəhbəri baxar, yəni necə rahatsa, məncə default olaraq qalsın, əgər necə lazımsa biz özümüz dəyişə edə biləcəyik. Ekip kodu var veya girişte izah edeyim hemen grubun kodudur. Bu kodu yazarak istenilen şahs koşturabilir. Tabii ki admin yazısı olur. Koştur ve bildirişler. Belə analizler onlar sonraki yani mərhələlerde izah edeceğiz sonraki videolarda hele ki bəsli. Bir de bizim sinifin mesela içinde çoxlu tətbiqlər var, həmin tətbiqlərdən də istifadə edə bilərik. Məsələn, virus basıb burada açılan bütün tətbiqlərdən əgər istifadə eləmişsə, rahatsa qoşulub istifadə edə bilərsiniz. Burada məsələn Excel olmaq varsa PowerPoint və digər şeylər. Mən Wiki-ni əlavə etmək istəyirəm. Wikipedia kimi düşünün. Nəzəriyyələr falan əlimizdən yazıb, yəni əlimizdən deyərkən kompüterdə yazıb orada əlavə edə bilərik. Sonra burada ödevler var, en önemlisi. Ödevler Google Classroom'da olduğu için bilmem, başta da dediğim ki, Mehmet Mali videosuna bakmışsa, orada da Mehmet Mali bildirir ki, Mehmet Mehmet bildirir ki ödevler net olur. Bu da eyni sistemdir demiyorlar. Bu da eyni sistem demiyorlar. Oluştur edir, ödev yaradırıq. Ama sadece burada her fen ayrı ayrı ödev veremir. Onu je sinif rehberi təyin edəcək ki hansı saatin hansısa da filan müəllim tapşırıq verə bilsin. Və yaxud ümumiyyətlə heç saata ehtiyac yoxdur. Çünki biz görüşmələri ayrı eləyirik. İndi onu birazdan izah edəcəm. Oluşdur eləyirik, ödəv. Orada üç seçim var idi. Test, mövcud ödəv. Mövcud ödəv yoxdur, testi birazdan yəni tətbiq edəcəm. Başlıq kimi məsələn, mən deyirəm ki, riyaziyyat fənninin toplamalar. Toplamalar dərsi olsun məsələn. Düzdür, siz məndən daha yaxşı bilərsiniz. Mən təhsilin içərisində deyiləm. Belə sizin qədər detallı izah edəməyəcəm, amma yenə yəni, buradan mən göstərirəm ki, siz necə edə bilərsiniz. Kateqoriya 2 edirik, məsələn, riyaziyyat yazırıq və ya da toplamalar yaza bilərik. Toplama yazıb enter vururuq, o orada qalır. Yöngerlər o deməkdir ki, siz həmin yeni ödev haqqında, yəni tapşırıq haqqında bir məlumat verirsiniz, məlumat yazırsınız ki, uşaqlar bunu bu cür edin, yəni orada açıqlama kimi bir növ. Kaynaq 2-də var, kaynaq 2-də də burada qarşımıza çıxıb dediyim kimi OneDrive, Google Drive və digər buralardan və ya Tıklamıdır varsa, yəni kompüterdə varsa hər hansı bir, məsələn, riyaziyyat fənninə aid nəzəriyyəti onu oraya əlavə edib, ətək edirik. O düşür orada, yəni uşaqlar daxil olub baxa bilir. Puanlar isə, puanları mən puan dərəcələrini özüm yaradıb qoyacağım. 100 ballıq üzərində olur. 100 ballıq üzərində. Mən burada gördüyünüz kimi belə dəyişdim. Əvvəl 4, 3, 2, 1 idi. Bizdə 1 deyə qiymət yoxdur.
Ona görə 5-4-3-2 deyə qiymət eləyə bilirik. Hətta sizə bir qiymətini də əlavə eləyərik bura. Kateqori olaraq da kötü yaza bilərik ya da pis yaza bilərik. Bu ola bilər. Ekle eləyirik. 100 ballıq puan əlavə eləmiş oluruq. Burada sinif, yəni şunları da məsələn, mən hansı qruplarda varamsa burada onu seçə bilirəm. Amma hər müəllim öz varsa məsələn iki sinifinə eyni ödəvi verə bilər. Sonra tüm öğrenciler var, tüm öğrenciler seçip veya da ayrı-ayrı öğrenciler seçip edirik. Ve ödevi bize yani deadline ne vaxt olsun, son tarih ne vaxt olsun. Ben mesela diyorum ki 20 Mart 12.00'a kadar istedim uşaqlar bana bunu təhvil versin. Enter buradan ve ata edirim. Kaydet eləsəm yaddaşa düşür sonra göndərəm. Ata Çevirdim. Bu arada onu deyim, eğer kimse istiyorsa dil değiştirmek, kimdese başka dilse, burada istediği dil var. Ben de İngilizce seçmişim. Rusya ne? Türk diline çevirmişim. Burada diller var. Burada istediğiniz süre interfeysini seçebilirsiniz. Ben varsa olarak, default olarak ne cevapsa onu seçerim. Burada da diğer şeyler. Bunlar özünüze göre seçilen bir şeyler. İnsanın öz zevkine göre seçimlerdi. Bakın ben burada ödevi ötürdüm. Yani görsetti ki burada paylaşıldı. Sonra ödevler bölmesinde test var idi. Buradan gördüğünüz gibi ödev edildi, testini de edildi. Testte Google Classroom'da olduğu gibi yeni forum yaradırıq. Orada Google Classroom'da Google'un forumu idi. Burada Microsoft'un ciddi yeni forumu tıklayırıq. Yeni forumu klikleyene sonra yeni forum yok yeni testi basırıq. Yeni forum bassaz onda quiz olmur. Yani test edemeyeceğiz. Ona göre yeni forum yazır. Basırıq. Yeni testi basırıq. Ki cevaplar falan olsun. Sizin seçenekler planında mesela biz burada 4 3 değerli. Birinci adım vererek aç test. Quiz olsun. Açıklamada ise yazarım ki her sualdan her biri 10 balla kıymetlendirilir. Çünkü uşağı burada biz hem de yazacak. Mesela puan bölmesinde onlara sual alacak. Bunu. On yazırıq ki, şu an sonunda baxsın görsün necə puanı var. 4 plus 2 bərabərdir necə sual olmaqdır. Hazır. Burada seçeneği basırıq. Mesela 5 real cavab 7 burada 6 burada 3 Biz burada baxın, gördüyünüz kimi belə, yani sağ tərəfdən belə bir şeyler çıxır. Biz bunu basırıq, yani doğru yani bu oldu. Biz buradan silə bilərsiniz, veya da yorum yaza bilərsiniz. Buradan birden çox yan eləsək, burada gördüyünüz kimi birden çoxunu seçmək olur. O bize lazım değil bir sualda. Gerekli, yani bu məncə gerekli eləməyək. Çünki baxır deyə müəllimin görə də, fənnə görə. Ama uşaq bu sualı eləyə bilməyibsə, bu sualdan sonrasına keç, bu sualdan sonrasına keçsin. Sonra yenisini eləyirik. Sizəsə, yəni önümüzdə eləyək. 405 yazarak gönderebiliriz. Son sayınızı görüntüde yani səhv eləmişim. Heç balım yoxdur. Hadi geri qayıdaq və yeni sual yaradaq. Burada isə mətin. Mətində mesela yani Google formunda olduğu için eynisidir. Burada isə mesela matematik eləyə bilirik. Matematik elədikdə burada gördüğünüz gibi mesela böyle bir şey edebiliriz ki
Tabi basırıq mesela 1 ben vurmak istedim 5'e böyle bir şeyler edip sonra okuyabilirim bu böyle görsünüz sonra ben burada mesela bunu elədikdə biz buradan koyabiliriz ancaq neleri cevap olarak neler versin sayını koyuyorum ancaq rəqəm bizə verə cevap deyə biləcək. Yana təkliyiri biz cevap ne koyuruz? 2,5 cevabımız budur. Hatta bir nesilden de alabilir bilərik ama bize bu yeterlidir. Uzun yanıta ihtiyacı yoxdur, gerekli ihtiyacı yoxdur. Siz bir ön izlemeyle bakalım. Cevap 2,5 yazalım. Klik. Ha, böyle bir problem yaşandı. Onu da siz, ben buradan bir defa yanıt eləmişim ama ona göre icazı vermiyorum ki kimse tezden gelir. Buradan elədiyim yanıtı sildirəm. Ve kaydıram tezden. Onu istemeyi göz. 2,5 sonucu bunu yazmadım sonra orada doğru çıktı böyle. Buradan tezden başka. Burada ise tezden mesela ben bir şekil yükleme istiyorum burada. Telefondan. Bir telefon şekil koyuyorum buraya yazıyorum ki. Nədir? Olmuş. Belə suallar şu an interaktivliyini yoxlamaq için de bu sadə bir şeydir. Yəni o şey, yəni sizin test sizin dərs sizə qalıb. Burada yanıt olarak biz matematik yox, matematik götürdü. Yəni təxliyyə olaraq məsələn yazan telefon mobil telefon bu kimi bir neçə bu kimi bir neçə şeylər yazılıb cavab seçə bilərik. Puan olarak puan 20'de kalır. Uzun yanıt yok. Tez yok. Bu da yeterli. Siz veya cevabınızı silerek. Mesela ben bunu yanlış deyirəm. Bunu doğru demek istedim. Hatta bunu da doğru deyirəm. Gönder edirəm. Sonucu yönetirəm. Bir saat. 200 balım 30 baldan 20 bal. Baxır yani siz necə sual ala bilərsiniz. Geri qayıdaq. Burada ayarlar bölümü var. Ayarlar bölümündə test seçeneğini otomatik göstər. Yani puanlar falan göstermek için. Balın test sahibi balın hər kəs yanılabilir. Yox istəmirik. Biz sadəcə mən istədiyim adamlar bizim kuruluşda olanlar. Biz ödev gönderdiğimizde bakabilsin. Başlangıç yanıtları kabul et var. Başlangıç tarihi koymuram. Bitiş tarihi koymuram. O yüzden bir de olacak. Soruları karıştır. O yüzden sizin sesinizde bakır. Sizi karıştırabilir. Siz sesler yok. Teşekkür edilsin. Yani orada yazır ki teşekkür et. Siz de onu değiştirebilirsiniz. Bu kimi şeyler. Bunu hatta size link kimi bu kimden paylaşabilirsiniz. Ama yani bence ihtiyacı yoktu. Bu hazır olduktan sonra bu artık kaydedildi.
Bu artık hazır oldu. Biz qayıdırıq sinimizə test-testdən. Burada həmin riyaziyyat quizi seçirik və idarə edirik. Burada yenə bunun haqqında məlumat yazı məlumat deyərkən, yəni detallı açıqlama yazırsınız. Bu da o bir ödəyə bilər kimi qata edirik. Bu da hazır. Bu da gedir. İndi isə, məsələn, gələk, mən dediyim kimi, ingilis müəllimin, Azərbaycan müəllim görməyəcək, Azərbaycan müəllimin ingilis müəllim görməyəcək, ancaq online dərslər var. Online dərslərdə burada həm sizin Azərbaycan bölmə olaraq yazışabilirsiniz, həm məsələ əlavə edə bilərsiniz, bura sənədlər, dosyalar, bu kimi şeylər də, applikasiyalar da əlavə edə bilərsiniz oradan. Bura qayıdaq. Burada YouTube-dan hər hansı bir link qoya bilərsiniz, aça bilərsiniz və sonra istənilən bir şeyler edə bilərsiniz. Və burada şimdi toplantı var. Bunu basıda da əlavə edirik, icazə veririk. Ondan sonra baxın, burada konu eklemek istiyor musunuz yazıp? Mən mesela yazarım Azerbaycan. Azərbaycan dili canlı dərs edirik. Hətta istəsə toplantı planlı eləyə bilərsiniz. Planlı elədikdə onda hər kəsə bildiriş edir ki, bu vaxtı buradan sizin seçirsiniz. Vaxtı yəni, kimlər qatılacaq olanı seçirsiniz. Və göndər elədikdə həmin adamlar qoşulmaya lazım olmadığı üçün mən birbaşa toplantı edirəm. Toplantı ilk öncə tək qoşulursunuz, ondan sonra kim istəsəz buraya əlavə edə bilərsiniz. Və yaxud da buradan hamısı bir-bir görsənilir. Yəni siz əlavə edə bilərsiniz. İndi isə ekranı paylaşaq. Məsələn, paylaşmaq Məsələn, papkanı paylaşmaq istəyirəm. Papkanı istifadə edirəm, göstərirəm, bir şey edirəm. Sonra bağlayıram, sonra qaydıram. Qaydıram bura. Həmin oraya paylaşmanı durduram. Və belə adı bizim burada bir tahtamız da var. Hal-hazırda açılır. Tahtanın üzerinde böyle yazılar gelebilir. Çok rahat. Benim çok şahsen çok rahat geldi. Burada renkleri değiştirebiliriz, bozabiliriz. Ve bir neyse seçimler bunları edebiliriz. Burada başka PowerPoint dosyası falan əlavə edib gösterebiliriz veya da etik kompüterimizi açıp yine eğlence gösterebiliriz. Burada sesi bağlayıp açabiliriz. Bunlar hamısını yəqin ki istifadə edəmsiniz bilirsiniz. Kaydı başlat o deməli ki, dərsin başlanında başlanırsa da bunu başlatsanız. Sonda yani bunu uşaqlara ötürebilirsiniz. Sonra cihaz ayarlarını göster var. Bunlar size lazım olmayacak. Kaydı durdur indi. Kaydı durdurdu. Deyir ki, kanaldan əldə edə bilərsiniz. Burada isə yazışmalar ola bilər, eləyə bilərik. Burada kişilər dediğim kimi birbaşa qoşulmalar. Bundan sonra əlavə edirik. Gələk ödəvlərə, ödəvlər də izah elədim. Mən sizə şagirdlər, yəni şagirdlərin valideynlərin istifadəsi üçün də video çəkib atacağım. Öncəliklə siz özünüz baxın və maillərdən istifadə edin, daxil olun, belə bir araşdırın, hətta öz aranızda istəsəniz bir canlı bağlantı keçirdin və yaxud da qruplar yaradın. Kimin nəsə problem olsa məndən arxa saxlasın, mən həll edəcəm. Davam edirsə, burada da yoxlamaq üçün daxil oluruq. Məsələn, Azərbaycan dili fənn gedirsə Azərbaycan fənnində burada sinif rəhbəri və yaxud da müəllim yazır ki, hazırda kimlər buradadır.
eləyir, amma yanıtlı olaraq cavab verir və bu qədər. Və görsən, məsələn, belə-belə görsən. Bugünün video bu qədər. Ümumiyyətlə, və digər videolarda çəkib görüşənə qədər hələlik özünüzə yaxşı baxın, virusdan qorunun və qorxmayın.